Salam hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirində əsas məsələ tokuşu olsuna baxırsınız. Müasir çağırışlar beynəlxalq münasibətlər sistemində əslində yeni bir şəraitin yarandığını elə indidən müşahidə etməyə imkan verir. Belə bir vəziyyətdə ölkələrin çevik hərəkəti əlbəttə ki, gedən proseslərə də öz təsirini göstərməlidir. Dünyada bilirik ki, qütbləşmələr mövcuddur və hal-hazırda da çox ciddi şəkildə hərbi siyasi böhranlar, o cümlədən də ayrı-ayrı bölgələrdə müharibələrin baş verdiyi bir reallıqdır, gerçəklikdir. Belə bir şəraitdə digər ölkələr hansı addımlar atmalıdır? Dünyanın, belə deyək, bloklaşdığı bir şəraitdə digər dövlətlərin üzərinə hansı vəzifələr düşür və həmin addımların mahiyyəti nədən ibarət olmalıdır kimi suallar da gündəmdədir və müzakirə obyektidir. Əlbəttə, belə bir halda qoşulmama hərəkatının üzərinə də müxtəlif vəzifələrin düşdüyü indiki şəraitdə açıq-aydın müşahidə olunmaqdadır. Bilirik ki, ölkəmiz 2019-cu ildən bu hərəkata sədrliyi edir və sədrliyi müddətində də hərəkatın artıq təşkilata çevrilməsi, daha doğrusu bu istiqamətdə institusional təsisatların formalaşdırılması istiqamətində konkret addımların atılması zərurətini də atdığı addımlarla, gördüyü işlərlə de-facto ortalığa qoyub. Elə bu günlərdə paytaxtımızda keçirilən Qoşulmama Hərəkatının parlament şəbəkəsinin dünyada sülhün və dayanıqlı inkişafın təşviqində milli parlamentlərin rolunun gücləndirilməsi mövzusundakı Bakı konferansı da böyük önəmi malikdir. Nə üçün? Çünki bu konferans çərçivəsində çox mühüm addımlar atıldı ki, qərarlar qəbul olundu ki, bu da həmin 120 ölkənin gələcəyinə əlbəttə ki, mühüm təsir göstərmiş olacaq. Bugün studiyamızda məhz bu məsələ ətrafında Bakı konferansı, o cümlədən qəbul olmuş qərarlar barəsində geniş müzakirəmiz olacaq. Əlbəttə ki, ekspertlərimizin, qonaqlarımızın iştirakı ilə. Beləliklə, qonaqlarımız Hikmət Babaoğlu, Sevinç Fətəliyev, Azərbaycan Parlamentinin deputatları, xoş gəlmişsiniz verilişimizə, hörmətli parlamentarilərimiz və Avni Dəmirci, iqtisadçı, xoş gəlmişsiniz siz də Avni bəy, əsas məsələ proqramına. Hikmət əlim, sizinlə başlayaq. 1961-ci ildə təsis edilib bu hərəkat, biz bilirik, sentyabr ayında Belqradda rəsmi olaraq təsis olunub. Ondan keçən müddətdə bilirik ki, əslində, o dövrdən qütbləşmiş dünya gücləri təşkilatın, yəni bu hərəkatın belə deyək, inkişafına da açıq etiraf edək, müəyyən maniyələr də törədiblər, amma hərəkata liderlik nə dərəcədə önəmlidir, təşkilata liderlik nə dərəcədə önəmlidir, yenə də bizim ölkəmiz bunu göstərdi. İl 2019-cu il ki, hərəkata sədrlik etdiyimiz müddətdən bəri konkret olaraq addımlar atmışıq və bu 3 il müddətində nəyə nail olmuşuq? Bax, buyurun, söz sizdədir. Çox sağ olun. Əlbəttə ki, hazırda beynəlxalq münasibətlər sistemində yeni nizamı formalaşdıran əlavə alətlərə ehtiyac var. Yəni, 1961-ci ildə yaranmasına baxmayaraq, hələ qoşulmama hərəkatının prinsiplərini təyin edən Bandung prinsipləri 1955-ci ildə qəbul edilməsinə baxmayaraq, bugünə qədər beynəlxalq münasibətlər sistemində bu hərəkatın tənzimləyici, funksional rolu görünmürdü və yaxud nəzərə çarpmırdı. Bunun da çox sayı səbəbləri var. O səbəblərdən sadəcə birini deyəcəm. Çünki Avropalılar qoşulmama hərəkatını daha çox Şərqin, Asiyanın evladı kimi görürdülər. Çünki bu, İndoneziyadan, Bandung şəhərindən gələn fəlsəfə üzərində qurulurdu. Çünki burada ədalət var idi, hüquqla bərabər və s. Bax, bu cür məsələlər heç vaxt beynəlxalq münasibətlər sistemində qoşulmama hərəkatını açar təşkil hərəkata çevirə bilmədi. Əlbəttə ki, Azərbaycanın qoşulmama hərəkatına qəbul olmasının özünün özünə məxsus bir tarixçəsi var. Azərbaycan dərin strateji diplomatiyası bunu görürdü və burada çox böyük bir potensialın olduğunu çox aydın şəkildə dərk edirdi. Ona görə də 2011-ci ildə Azərbaycan qərara gəldi ki, qoşulmama hərəkatına üzv olmaq lazımdır. Bu zaman Azərbaycanın bu qərarını çoxları qınadılar, tənqid etdilər ki, torpaqlarının 20% işğal altında olan bir ölkə, müharibə vəziyyətində yaşayan bir ölkə nəyə görə görəsən qoşulmama hərəkatına üzv olur və buradan hansı dividendlər təmin edə biləcəkdir özünə. Amma buna baxmayaraq, Azərbaycan bu addımı atdı və cəmsi 7 il sonra artıq 2019-cu ildə Azərbaycan bu təşkilata sədrlik etməyə başladı. Baxın, hələ tarixi zəfərlə başa çatan müharibəmizin başlamasına bir il var. Doğrudurmu? 2019-cu ildir. Amma Azərbaycan bu təşkilatda sədri seçilər seçilməz ki, 120 ölkədən 119-unun verdiyi səslə yekdilliklə Azərbaycan sədri təyin edildi. 120-ci ölkə Azərbaycan özü idi, ona görə də özünə səs verə bilmədi. Və
Burada qoşulmama hərəkatının tarixinde yeni bir mərhələ başladı. Və Azərbaycan prezidentinin təşəbbüsünlə müharibənin başqa bir versiyası olan o hibrid müharibənin komponentlərindən biri olan o səssiz müharibə dediyimiz, bax o pandemiya müharibəsi və yaxud da belə pandemiya də sırf tibbi hadisə kimi qəbul edək, nə olursa olsun. Bu hadisə beynəlxalq münasibətlər sistemində yeni bir kataklizm yaratdı. Bəlli oldu ki, belə mürəkkəb mərhələlərdə hüquq da yaddan çıxır, beynəlxalq hüquq da yaddan çıxır, insan dəyərləri də yaddan çıxır, insan hüquqları da yaddan çıxır, humanist dəyərlər də yaddan çıxır və artıq hər ölkə özü haqqında düşünməyə başlayır. Bax, bunun bariz sindromları nədə baş verdi? Qoruyucu vasitələrin çatdırılması, təmin olunması məsələsində güclü ölkələr, səhiyyəsi inkişaf etmiş ölkələr yalnız öz vətəndaşlarını düşündülər və digər zəif inkişaf etmiş ölkələr bu prosesdən kənarda qaldı. Əslində bu insanlığın humanist dəyərlərin darmadağın olunması deməkdir. Azərbaycan ilk dəfə təşəbbüs qaldırdı ki, BMT Baş Assambleyasında bu məsələ müzakirə olunsun. Yəni dərman vasitələrinin bir qədər sonra isə artıq peyvəndin bütün ölkələrə bərabər çatdırılmasında bir inklüzivlik təmin olunsun və beləliklə yada düşdü ki, sən demə qoşulmama hərəkət deyilən bir hərəkət varmış, o dünyada baş verən hadisələrə aktiv müdaxilə edə bilərmiş və nələrə nail ola bilərmiş. Yəni, Azərbaycanın sədrliyi bütövlükdə qoşulmama hərəkətinin tarixində yeni bir mərhələ yaratdı. Bəli, çox önəmli mərhələ yaratdı, bunu deyə bilərik. Elə Sevinç xanım, Bakı bəyannaməsi qəbul olundu. Bakıda keçirilən konfransda eyni zamanda biz bilirik ki, qoşulma hərəkatının parlament şəbəkəsinin iş qaydalarına dair nizamnamənin də qəbul edilib. Yenə bizim paytaxtımızda keçirilən bu belə deyək, tədbirdə eyni zamanda rəsmi logo təsdiq olunub, bayrağı təsdiq olunub təsisatın və sədr və sədr müavinləri seçilib. Yəni, artıq təsisatlaşma istiqamətində konkret addımların atıldığını biz elə indidən müşahidə etməkdəyik. Prezidentimizin özəlliklə də təsisatlaşma istiqamətində atılmalı olan vacib addımlar haqqındakı tövsiyələri mən düşünürəm ki, bütün iştirakçılar tərəfindən razılıqla qarşılandı. Ona görə də mən düşünürəm ki, bax, məhz bu yerdə Müzəffər liderimizi dinləyək, ondan bir iqtibasa baxaq, sonra dərhal sözü sizə verəcəm Sevinç xanım parlamentimizin deputatına. Buyurun. Bakıda biz qoşulma hərəkatının parlament şəbəkəsini yaradırıq. Həmrəylik və qarşılıqlı dəstəyin gücləndirilməsi istiqamətində əlavə bir addım olan Azərbaycanın bu təşəbbüsünü dəstəklədiyinə görə qoşulma hərəkatına üzv olan dövlətlərə minnətdarlığımı bildirirəm. Azərbaycan parlamentinin 8 il ərzində sabiq bir üzvü olaraq, sizin sabiq həmkarınız olaraq, mən parlament diplomatiyasının və parlamentlərarası münasibətlərin necə əhəmiyyət kəsb etdiyini yaxşı bilirəm. Əminəm ki, parlament şəbəkəmiz yalnız ölkələrimiz arasında həmrəyliyyət tövbə verməyəcək. Eyni zamanda dünyanın müxtəlif parlament təşkilatları ilə sıx iş münasibətləri quracaq. Qoşulma hərəkatı Birləşmiş Millətlər Təşkilatından sonra ikinci ən böyük beynəlxalq təsisatdır və əlbəttə ki, biz hamımız səsimizin dünya miqyasında eşidilməsini istəyirik. Bəli, Sevinç xanım, söz sizdədir. Bu eşidilmə təsisatlaşmadan keçir, əlbəttə ki, təşkilatlanmadan keçir və bu istiqamətdə atılan addımları siz necə qiymətləndirirsiniz? Ümumiyyətlə, Bakıda keçirilən bu konferans haqqında fikirləriniz. Buyurun. Birincisi, ondan başlayaq ki, əgər parlament şəbəkəsi yaradılırsa, onun əhəmiyyəti nədən ibarət olacaq? Hər yerdə olduğu kimi parlament nümayəndələri öz seçicilərini müxtəlif insanları təmsil edir. Eyni zamanda müxtəlif siyasi partiyaları təmsil edirlər parlamentdə. Müxtəlif siyasi partiyalara aid olan parlamentləri birləşdirən bir şəbəkə yaradılır. Və burada yenə də müzakirələrin daha çox təşkil olunması, müxtəlif nöqtə-i nəzərdən bu müzakirələ yanaşmaq, eyni zamanda düşünürəm ki, bu 3 il ərzində Azərbaycan ona nail oldu ki, vahid bir mövqe, baxmayaraq ki, yenə də coğrafi nöqtə-i nəzərdən fərqli ölkələr təmsil olunur, eyni zamanda hər dövlətin, hər ölkənin öz gündəmi, öz maraqları mövcuddur. Lakin burada Azərbaycanın unikallığı ondan ibarətdir ki, biz masa arxasında
bütün nümayəndələri otuzdura bildik və yekun bir vahid bir mövqe ortaya qoya bilmişik. Və düşünürüm ki, bu qoşulmama hərəkatın ümumiyyətcə nüfuzundan da danışmaq lazımdır. Əgər 60-cı illərdə təsis olunmuşdu, yaradılmışdı bu hərəkat. Daha sonra çox təəssüflər olsun ki, belə deyək, siyasi arenada kifayət qədər böyük rol oynamayan bir təşkilata çevrilmişdir. Lakin son zamanlar belki yenə də təvəzzökarlıqdan uzaq olsa da, biz onu qeyd etməliyik ki, Azərbaycan tərəfi cənab prezidentin rəhbərliyi ilə, sədrliyi ilə bu təşkilata yeni bir nəfəs verildi və canlaşma baş verdi. Baxmayaraq ki, pandemiya dövründən üst-üstə düşdü, eyni zamanda bizim üçün də bir fürsət oldu ki, bütün dövlətləri, üz dövlətləri və bütün dünyanı narahat edən məsələləri biz ortaya qoyub müzakirəyə çıxardırıq və müəyyən bir, yenə də vahid bir nəticə, vahid bir qərar qəbul edə bilmişik. Eyni zamanda 44 günlük müharibə dövründə qoşulmama hərəkatın mövqeyi, Azərbaycan ərazi bütövlüyünün tanınması və tam dəstəklənməsi. Düşünürəm ki, yenə də onu göstərir, həm bandıq prinsipləri əsaslanaraq, eyni zamanda bugün dünyada beynəlxalq münasibətlər sistemində böyük ehtiyac duyulduğu ədalətli mövqeyi nümayiş olundu və burada biz yenə də ondan danışmalıyıq ki, əgər vaxtıyla qoşulmama hərəkatı Cavaxarlar Nero, Yosif Tito tərəfindən təşəbbüs irəli sürülmüşdür. Hər, belə deyək, dövlət rəhbəri olanda, belə lider dövlətlər rəhbəri olanda, eyni zamanda beynəlxalq təşkilatların rəhbərliyində lider insanlar duranda təbii ki, həmin təşkilatın, həmin hərəkatın, həmin dövlətin aparıcı qüvvələri olur. Və düşünürəm ki, Prezident İlham Əliyevin sədriliyi altında yenə də bu canlanma təsadüfi deyil. Çünki artıq Azərbaycanın bir sıra istiqamətlərdə həm təşəbbüskər dövlət kimi, istər iqtisadi, istər siyasi, istər sosial məsələlər, humanitar məsələlərdə biz artıq təşəbbüskər dövlət kimi öz sözümüzü demişik. Və burada düşünürəm ki, biz öz müsbət təcrübəmizlə bölüşərək yenə də bu təşkilata bir yeni nəfəs verərək bugün artıq parlament şəbəkəsi yaradılır və düşünürəm ki, parlament şəbəkəsinin yaradılmasında yenə ədalətli mövqe ən əsas prinsiplərdən biri olacaq. Çünki artıq bu istiqamətlə, yəni Azərbaycanın bu mövqeyin ortaya qoyulması ilə davam olunur və düşünürəm ki, bugün beynəlxalq təşkilatlarda, parlament təşkilatlarında ikili standartlardan uzaqlaşmaq, eyni zamanda ədalətli prinsiplərə əsaslanmaq çox böyük ehtiyac var. Bəli. Sənin sonra, bax, söhbət hərəkatın tədricən təşkilata çevrilməsindən gedir. Bu 120 ölkəyə nə verə bilər? Ümumiyyətlə, bu hərəkatın, belə deyə, hərəkatın prinsiplərinin daha effektiv həyata keçirilməsinə mi yardımcı ola bilər, dəstək olar? Ümumiyyətlə, bunun istərdim ki, bax, fərqini bizim tamaşaçılarımıza da izah edəsiniz. Hədəflər nədən ibarət? Birincisi, yenə də, əgər Azərbaycanın sədrliyi altında bir qədər fərqli, belə deyək, bu hava mövcud oldu qoşulmama hərəkatında, biz düşünməliyik ki, daha sonra, yəni başqa dövlətin rəhbərliyi altında, sədrliyi altında hansı dəyişikliklər ola bilər? Və burada düşünürəm ki, parlament şəbəkəsinin yaradılması və təbii ki, bu ən, belə deyək ki, geniş parlament şəbəkəsi ola bilər və burada yenə də baxmayaraq ki, dünyada baş verən proseslər, güclərin dəyişməsi, güc balansların dəyişməsi, eyni zamanda zaman getdikcə hansısa dövlətlər zəifləşir, hansısa daha da güclənir və burada bir məqama toxunmaq lazımdır ki, bugün beynəlxalq sistemdə güclü o dövlətdir ki, onun iqtisadiyyatı güclüdür, güclü o dövlətdir ki, onun ordusu güclüdür, güclü o dövlətdir ki, onun siyasi mövqeyi dəyişməz və belə deyək, dəyişməzdir. Və burada düşünürəm ki, Azərbaycan artıq bu istiqamətdə öz sözünü dedi. Və burada eyni zamanda regionlarda da lider ölkələr ortaya çıxır. Türkiyənin bu regionda lider dövlətlərdən birini qeyd etmək lazımdır və digər. Və burada biz güclərin balanslaşmasını qeyd etməliyik. Və düşünürəm ki, bu səhv
təpkidə bu dünyada gedən prosesləri nəzərə alsaq, bərabər hüquqlu belə deyək, əməkdaşlığa çox böyük ehtiyac var. Nəzərə alsaq ki, coğrafiya da çox genişdir və burada yenə də digər beynəlxalq təşkilatlar, cənab prezident öz çıxışında bunu qeyd elədi, digər beynəlxalq təşkilat, parlament təşkilatları ilə əməkdaşlıq da çox vacib olardı, maraqlı olardı və burada yenə də mən düşünürəm ki, qoşulmama hərəkatın parlament şəbəkəsinin belə bir belə deyək, müsbət bir örnək kimi ola bilər. Ona görə ki, yenə də ədalətli mövqeyin ortaya qoyulması və banduq prinsipləri əsas qoyaraq, yəni suverenliyi tanımaq, dövlətin daxili işlərinə qarışmamaq məsələləri. Burada əgər həqiqətən də belə davam olunsa, təbii ki, bu yəni nümunəvi bir şəbəkəyə çevrilə bilər. Bəli. Sözsüz ki, bu istiqamətdə, yəni bandung prinsiplərinin həyata keçirilməsi əslində, yenə təkrar edirik, prezidentimiz də nə dedi, o prinsiplər riayət olunsaydı, bugün dünyada müharibələr, münaqişələr də olmazdı. Ədalət prinsipi də əslində pozulmazdı ki, bandung prinsiplərinin belə deyək, təməl cəhətlərindən, keyfiyyətlərindən, xüsusiyyətlərindən biri də məhz budur. Avni bəy, əslində Azərbaycanın həm regional mövzularda, qlobal məsələlərdə rolunun artması artıq bir gerçəklikdir, yəni bir faktdır. Özəlliklə də vətən müharibəsindən sonra ki, yaradılmış reallıqlar ki, var, onlar bizə tamamilə deməyə əsas verir ki, belə bir çağırışların mövcud olduğu artıq dünya var və Azərbaycan həmin dünyada öz yerini möhkəmləndirməkdədir. Bu baxımdan qoşulma hərəkatında əlbəttə ki, müzakirələr və bir-birlərinə dəstək ifadə olunması ki, Azərbaycan bu istiqamətdə təşəbbüslər göstərir. Bunu necə qiymətləndirirsiniz sualına sizdən cavab istəyəcəm. Amma Müzəffər liderimizdən bir iqtibasa baxdıqdan sonra. Buyurun. Başqa sözlə, Azərbaycan həmişə regional mövzular və qlobal məsələlərlə bağlı öz mövqeyini nümayiş etdirirdi və əlbəttə ki, qoşulma mərhələsinin sədri olaraq biz ədalətsizliyə, beynəlxalq hüququn pozulmasına, müxtəlif münaqişələrə qarşı sərgilənən selektiv yanaşmaya və ayrı seçkiliyə qarşı mübarizə aparmağa davam edəcək. Biz həmçinin qoşulma mərhələsinin üzv dövlətlərinin böyük dəstəyini də şahid olduq. Qeyd etdiyim kimi, qoşulma mərhələsinə sədrliyin verilməsi və sonra da onun uzadılması ilə bağlı yetkin qərar ölkələrin Azərbaycanla olan münasibətini aydın nümayiş etdirildi. Şahid olduğumuz digər vacib bir həmrəylik əlaməti Ermənistan tərəfindən təqribən 30 illik işğaldan sonra torpaqlarımızın azad edilməsi zamanı ölkəmizin yaşadığı ən çətin dövrə təsadüf etdi. Biz öz torpağımızda savaşırdıq, biz ədaləti bərpa edildik, beynəlxalq hüququ bərpa edildik. Lakin əfsuslar olsun ki, bəzi ölkələr bizə qarşı kampaniyaya, qara yaxma, böhtan və şantaj kampaniyasına başladılar. Buyurun, Avin bəy, sizi dinləyirik. Əslində, Hikmət müəllim dedi ki, zamanında biz bu hərəkata üzv olma haqqında qərar verdikdə bəziləri deyirdilər ki, ağız büzürdülər ki, bu qədər işğal problemi var və s. nə üçün üzv olduq? Amma Hikmət müəllim həyat göstərdi ki, bizim liderimiz, bizim dövlətimiz strateji düşünüb. Buyurun. Çox təşəkkür ediyorum. Öncəliklə, bu yıl konferansın Bakıda olması ayrı bir önəm atfediyor. Bunu baştan belirlemek gerekiyor. Biz bu konuyu konuşmaya başlamadan önce 1960'lı yıllara gidip bu hareketin nereden başladığını aslında bir sorgulamamız, konuşmamız gerekiyor. 1960'lı yıllara baktığımızda artık dünyanın iki tane farklı kutuba doğru ayrıştığı, Amerika'nın ve Rusya'nın iki tane farklı güç olarak dünyada ipleri gerdiği bir dönemde Birleşmiş Milletler'e rağmen kurulan bir yapıdan bahsediyoruz. 1961 yılında kurulan bir hareket, koşulmama hareketi. Maalesef bu süre zarfında 80'li yıllarda başlayan ve sonrasında global küresel ekonomilerin birleştirmesi, küresellikle beraber etkisini maalesef fazlasıyla gösterememiş, amacına çok fazla ulaşamamış bir yapı. Ancak daha sonra Birleşmiş Milletler'in yapısını incelediğimizde şunu gördük ki Birleşmiş Milletler bizim Cumhurbaşkanımızın da söylediği gibi dünya beşten büyüktür
cümlesini ortaya koyacak şekilde sadece 5 tane üyenin verdiği kararlarla bütün üye devletlerin kaderlerini belirleyen kurumsal bir yapısı olduğu için aldığı kararlarla haklı haksız ayrımı yapmadan sadece güçleri ve çıkarları güden bir yapıya dönüşen Birleşmiş Milletler'e alternatif olarak artık bu koşulmama harekatının öneminin biraz daha ortaya çıktığı görüldü. Bu döneme baktığınızda koşulmama harekatının en önemli şeyi dünyadaki adaletsizliğin ve barışın test edilmesi. Bunun üzerine kuruldu yapı aslında. Ve bugüne kadar maalesef dünyadaki bu yaşanan savaşlara, adaletsizliklere ve benzeri olumsuzluklara Birleşmiş Milletler'in ve diğer ülkelerin yeterince çözüm bulamaması veya bulduklarında kendi çıkarları doğrultusunda çözüm bulmalarından dolayı bu hareketin artık daha aktif ve efektif olarak bir şekilde adım atması ve söz söylemesi gerektiği. Hocam, yani bu şimdiye kadar dediklerinizi böyle diyerek tahlil edip bu cür başa düştüm ben. Yani muasir dünya düzeni artık pozulup, yani müasir dünya düzeninde beynəlxalq hüquq, uluslararası hüquq işləmir. Evet. Güclünün sözü keçir. Belə deyək, bu istiqamətdə böyük ölkələrin söz sahibi olmasının arxasında beynəlxalq hüquq dayanmır, güc faktoru dayanır və belə bir vəziyyətdə, belə bir durumda digər ölkələrdə bu ədalətli düzənin hər halda müəyyən mənada təsis olması üçün güclərini birləşdirməlidirlər. Evet. Bu cür mü anlayaq mesela? Tam da dediğiniz gibi ben de sözü oraya getirmek istiyorum. Artık diğer ülkelerde biz de buradayız, bizim de sözümüz, biz de bu dünyada yaşayan bir ülkeyiz deyip sözlerini söylemek için bir tek platformda buluşmak üzere bu hareketin içinde yer aldılar. Baktığınızda bu bir hareketti. Artık Bakü'deki bu seneki konferanstan sonra bunun kurumsallaşması, yönetim organlarının ve gerekiyorsa ileride belki konuşacağımız yaptırım organları, nasıl Birleşmiş Milletler'in belli yaptırımlar için organları varsa, gücü varsa onların da oluşacağı bir sürece doğru giriyoruz. Artık koşulmama harekatı sadece bir iyi niyet ve fikir olayından çıkıp kendisini dünyada adaleti sağlamak üzere alternatif olarak veya belki de ileride daha güçlenirse Birleşmiş Milletler'in de yerine onun gibi veya farklı bir platformda onunla beraber hareket edebilecek bir yapıya kavuşuyor. Bu şu demek aslında, ekonomik ve ticari ve siyasi her mesele baktığınızda barışın altında test ediliyor. Barış olmadığı zaman bunu işte görüyoruz. Ukrayna Savaşı'nda görüyoruz. 30 yıldır haksız yere işgal edilmiş Azerbaycan'ın toprağı orada dururken Birleşmiş Milletler'in daimi 5 üyesinin hiçbir şey yapmadan 30 yıl boyunca sadece beklemesi, ama 2019'da Azerbaycan'ın Cenab-ı Prezident'in önderliğinde koşulmama hareketinin liderliğini aldıktan sonra çok güzel bir tesadüfle bu 30 yıllık yaranın da üzerinin kapanması ve topraklarımızı geri almamız ve o süreçte koşulmama hareketinin bütün yüzlerinin oy birliğiyle buna destek olması, bunların hareketin aslında ne kadar önemli bir fonksiyon üstlendiğinin göstergesi. Dolayısıyla baktığınızda artık koşulmama harekatı dünyada adaleti ve barışı sağlayan ve bunun arkasında ticareti, ekonomiyi ve diğer bütün alanları şemsiyesi altında barıştıracak bir güzel ortamın hocam yaranması için adım atılıyor ve bu özellikle kurumsallaşması, organlarının yavaş yavaş oluşması bunun bir ilk adım olarak düşünüyorum. Yani kısa olarak yine de fikriniz maraq doğurur. Siz koşulmama hərəkatının en son hedefte təşkilata çevrilmesinin bütün üzv ölkələrə, yəni 120 ölkənin hamısına, o cümlədən də bütövlükdə dünya düzəninə, yəni müasir çağırışlara cavab verən dünya düzəninə xeyirli olacağını düşünürsünüz. Hayırlı ve katkılı olacağını düşünürsünüz. Katkılı olacağını düşünürsünüz. Anladım. Hikmət müəllim burada hörmətli Avni bəy də danışdı haqqında. Artıq Birləşmiş Millətlər Təşkilatının özü də İslahatlara ihtiyaç duyur. Yani bugün devletimizin rehberi Bakı konferansında bu barədə öz çıxışında özellikle müəyyən faktları səsləndirdi. Nə üçün sualına sizden cevap isteyecek sözsüz ki, ama yine de müzəffər liderimizi, Prezident İlham Əliyevi dinledikten sonra. Buyurun.
Deyə bilərəm ki, Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı vəziyyət yalnız regional deyil, qlobal məsələdir. Çünki bu, təkcə beynəlxalq hüququn təməl prinsiplərinin tam pozulması deyil, həm də BMT Təhlükəsizlik Şurasının qətnamələrinin çoxud pozulması və onlara məhəl qoyulmaması halı idi. 1993-cü ildə BMT Təhlükəsizlik Şurası 4 qətnamə qəbul etmişdi ki, orada erməni qoşunlarının bizim ərazimizdən dərhal tam və qeyd şərtsiz çıxarılması tələb edildi. Sual olur ki, niyə bu qətnamələr icra edilmədi? Buna cavab verə bilən yoxdur və ya cavab vermək istəmir. Növbəti sual ondan ibarət. Niyə BMT Təhlükəsizlik Şurasının bəzi qətnamələri bir neçə gün içərisində icra olunur? Bizə gəldikdə, onlar 28 il ərzində kağız üzərində qalır. Əgər cəsur Azərbaycanlı hərbiçilər torpaqlarımızı azad etməsəydi, həmin qətnamələr yəqin ki, daha 28 il ərzində kağız üzərində qalacaqdı. Bu, BMT-nin və onun Təhlükəsizlik Şurası çərçivəsində islahatların aparılması məsələsini gündəmə gətirir. Çünki qətnamələr icra edilmirsə, onları qəbul etməyin nə mənası var? Biz islahatların tərəfdarıyıq və hesab edirəm ki, bu qoşulmama hərəkatının dövlət və hökumət başçıları səviyyəsində müzakirə olunmalı və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin siyasi üstünlük əsasında icra edilməsinə son qoyulmalıdır. Bəli, yəni müasir tam mənası ilə prezidentimizin dediyi bu sözlər müasir dünyanın reallıqlarıdır. Kim güclüdürsə onun sözü keçir. Böyük ölkələr istədikləri vaxt istədikləri qərarı qəbul etdirirlər və digərlərinin de facto maraqları nəzərə alınmır. Ona görə də digər ölkəmizin, Türkiyəmizin rəhbəri nə demişdi? Dünya 5-dən böyükdür. Buyurun. Əslində, Birləşmiş Millətlər Təşkilatı da təqribən qoşulmama hərəkatı kimi bir yol keçibdir. Biz bilirik ki, dünyada iki dünya müharibəsi olubdur, birinci dünya müharibəsi və ikinci dünya müharibəsi və bundan sonra Avropalıların qarşısında iki məqsəd durur. Bir, müharibələri Avropa coğrafiyasından uzaqlaşdırmaq, ikincisi Avropanın maraqlarını diktə etmək. Mən düşünürəm ki, buna müəyyən ölçüdə Avropalılar nail ola bildilər. Baxın, birinci dünya müharibəsindən sonra Avropalılar Millətlər Liqası ideyasını ortaya atdılar. Əslində, o da hərəkət kimi bir şey idi. Yəni, onun struktural vahidləri, institusional qurumları yox idi. Və bu ideya ümumi bir forma alana qədər artıq 2-ci dünya müharibəsi başladı 39-cu ildə. Və beləliklə, bugünkü Birləşmiş Millətlər Təşkilatı əslində 2-ci dünya müharibəsindən sonra yaranmış reallığın nəticəsində ortaya çıxıbdır və nə iş görübdür? O suala cavab verəsiz Hikmət müəllim, amma biz indi qısa fasiləyə ayrılmalıyıq. Dərhal sonra yenə də söz sizdə olacaq. Buyurun. Buyurun Hikmət müəllim, fasilədən qayıtdıq söz sizdə. Və əsas vəzifəsi doğrudan da Avropalıların ilkin məqsədində xidmət edibdir. Avropa qitəsindən... Yəni Millətlər Cəmiyyəti, Millətlər Liqası, daha sonra Millətlər Cəmiyyəti öz üzərinə düşəni edə bilməmişdi. Yəni fasilədən öncə bu fikirləri səsləndirmişdiniz. Buyurun Hikmət müəllim. Çünki onun institusional qurumları yox idi, struktur vahidləri yox idi. Və nəticə etibarilə 48-ci ilə BMT yaradıldı. Yaradılan dərhal sonra nəyə xidmət etdi? Doğrudan da Avropa qitəsində müharibə riskini azaltmağa xidmət etdi və beləliklə Avropa coğrafiyasından müharibələr şərqə köçürüldü. Bax, o dövrdən sonra Hindistanda müharibələr baş verdi, Yaxın Şərqdə müharibələr baş verdi, Cənub Şərq Asiyada, Mərkəzi Asiyada, Əfqanistanda müharibələr baş verdi. Sanki BMT-nin elə bir missiyası vardı ki, bu mütləq nə edirsə etsin, bütün hadisələrə selektiv yanaşsın. Azərbaycan prezidenti ona görə deyil, selektiv yanaşmalar. Yəni, seçici yanaşma yəni. Seçərək, yəni bu dövlətə bunu tətbiq eləmək olar, bu dövlətə bunu BMT nizamnaməsi qalacaq kənarda, 51-ci maddəsi də, 50-ci maddəsi də. Bunlar Avropalılara lazım olanda məhz Avropalıların bərabərliyini, hüquqlarını təmin etmək üçündür. Amma şərqə gəldikdə isə, Asiya gəldikdə isə, biz baxacaq, hansı ölkədə münasibətimiz necədirsə, seçmə üsulundan ona onu tətbiq edəcəyik, yəni öz məqsədlərimizi tətbiq edəcəyik və əlbəttə ki,
artık hazır ki tarixi mərhələdə BMT'nin bu cür fəaliyyəti heç kəsi qane eləmir. Ona görə bu çox, Avni Bey çox haqlı səsləndirdi ki, qardaş ölkənin prezidenti deyir ki, dünya 5-dən böyükdür. Necə ola bilər ki, BMT'nin 200-ə yaxın üzvü deyil, olsun? BMT deyil, hükmət mənim, 60 ildə yaxındır ki, Türkiyənin Avropa İttifaqına niyə qəbul eləmir? Tamamilə doğrudur. Yəni, dediyimiz məsələ ilə bağlı və necə ola bilər ki, bəs orada cəmisi 5 dövlət dünyanın talihini həll eləsin. Bax, görürsünüzmü, indi nə baş verir? Hazırda siz bayaq buyurduğunuz kimi o yeni dünya nizamı yaranır, yeni qütlər formalaşır, bu nizam necə olacaqdır? Bax, bu nizamla əlaqədar beynəlxalq təşkilatların da yeri, rolu və funksionallığı tələb olunur ki, görək burada hansı təşkilat özünü necə aparacaqdır? Bəlli olan hələlik ortada olan odur ki, bu yeni dünya nizamını kimlər yaratmaq istəyir, biz bunu bilirik. Nə üçün yaradırlar, biz bunu da bilirik, doğrudur mu? Yəni, bu yenə də ideya təşəbbüs Avro-Atlantikadan gəlir. Məqsəd qlobal dövlət nəzəriyyəsini həyata keçirməkdir və qlobal dövlət əslində termini də Ərəb baharı kimi bir şeydir. Da. İlkin mərhələdə deyirsən ki, nə gözəl, elə qlobal dövlət olacaq, milli dövlətlərin statusu azaldılacaq, deyil, hamımız elə dünyanın o qlobal dövlətində, vahid dövlətində yaşayacaq. Amma müqayisə edəndə bu Ərəb baharına bənziyir, çünki hamı elə bilir ki, Ərəb baharı, Ərəb-Ərəb baharı gətirəcək, nə gətirdiyi bəllidir. Elə qlobal dövlət də dünya xalqlarına onu gətirəcəkdir, yenə də burada selektiv seçmə və s. Bax, bu axtarışlar dövrüdür. Ona görə də mən düşünürəm ki, müasir beynəlxalq münasibətlər sistemi bu nizam formalaşandan sonra ilk dəfədir ki, milli dövlətlər bu qədər bariz şəkildə öz milli iradəsini ortaya qoya bilirlər və bunun da ən bariz nümunəsini biz qardaş Türkiyənin timsalında gördük, yaxın şərq prosesləri, Suriya proseslərində və Azərbaycanın timsalında gördük. Qoşulmama yəni, hərəkatının təşkilata çevrək belə deyək, çağırışını edən, yəni bu gündə prezidentimiz çıxışında, yəni bu dəfəki konfransdakı çıxışında bu barədə danışmışdı. Həm də bu hədəfə yönəlib, yəni həm də digər istiqamətdə nə dedi dövlətimizin rəhbəri, islahatlara ehtiyac var və dəstəkləyir. Tamamilə doğru. Bu məqamlar yəqin ki birləşdirilsə, yəni 120 ölkə öz gücünü bu istiqamətdə birləşdirsin çağırışı kimi də xarakterizə eləmək olar, deyilmi? Əlbəttə ki, Azərbaycan prezidenti əslində onu dedi, dedi mən islahatların tərəfdarıyam, nəyi nəzərdə tuturdu? Baxın. 1961-ci ildən yaranmış təşkilatın mənzil qərargahı yoxdur. BMT-də bir koordinasiya ofisi var, New York'da. Doğrudur mu? Nizamnaməsi yox idi, Bakıda qəbul olundu. İşçi qaydaları təyin olunmamışdı, Bakıda təyin olundu. Parlament şəbəkəsi yox idi, yenə Bakıda oldu. Bir aydan sonra da gənclər sammiti keçiriləcəkdir, yenə Bakıda keçiriləcəkdir. Yəni, logosu, bayrağı qəbul olundu, logosu sədri, sədri mahnı. Yəni, bunların hamısı təşkilatlanmaya doğru atılan adımlardır və biz qürur hissi keçiririk ki, bunu Azərbaycanın sədirliyi dövründə Azərbaycan prezidentinin təşəbbüsünlə bu baş verir. Baxın, bizim özümüzün bir qədər lokal miqyasda belə bir təcrübəmiz var. 2009-cu ildə Azərbaycanda Naxçıvan Muxtar Respublikasının Naxçıvan şəhərində Türk dilli dövlətlərin əməkdaşlıq şurası yaradıldı. Bir qədər sonra 2021-ci ildə İstanbulda bu Türk dilli dövlət Türk dövlətləri təşkilatına çevrildi. Doğrudur mu? Bəli. Və yaxud bu qurumun bir Türk pası vardı. Biz Türk dediyimiz Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının parlament assambleyası. Bir neçə gün bundan öncə Qırğızıstanda plenar iclasda bu ad da dəyişdirildi. Oldu Türk dövlətləri parlament assambleyası. Gördünüz mü? Və bunun ardınca nə baş verir? Təşkilatlanma, qurumlaşma, strukturlaşma və real hadisələrə müdaxilə edəcək mexanizmləri əldə etmə prosesi baş verir. Bəli. Bax, geniş miqyasda baxdıqda Azərbaycan prezidenti əslində dünya miqyasında bu təcrübəyə söykənərək yeni bir reallıq yaradır. Yeni bir reallıq yaradır. Ona görə də qeyd elədi ki, ofisdə olmalıdır. Çünki bax, BMT burada bax, o üzərinə düşən missiyanı, o funksiyanı yerinə yetirə bilmir. Və ikinci başqa bir təşkilat da yoxdur ki, dünya miqyasında bax, bu boşluğu doldursun. Bəli. Bax, ona görə də Hikmət müəllim, yenə mən təklif edərdim ki, prezidentimizi dinləyək. Bax, dediyiniz məsələlərlə əlaqədar olduqca müfəssəl və tamamilə məzmunlu və müasir çağırışlara cavab verən fikirlər idi. Həmin hissəyə baxaq, sonra davam edərik. Sevinç xanım, sizinlə. Buyurun. Azərbaycanın qoşulma mərhələcatının sədri qismində irəli sürdüyü təşəbbüslər həmrəyliyi və qarşılıqlı dəstəyi möhkəmləndirməyə, təsisatımızın institusional inkişafına və bəlkə də müəyyən mərhələdə onun təşkilata çevrilməsinə yönəlib. Bilirəm ki, qoşulma mərhələcatının tarixində bununla bağlı müzakirələr olub,
Ve belki de bu müzakereleri yeniden başlamağın vaxtı çatıb. Çünkü bugün biz dünyada global güdüləşmənin, müharibənin, münaqişənin, prognozlaşdırıla bilinməyən vəziyyətin, ərzaq, enerji və humanitar böhranların şahidi oluruq. Hesab edirəm ki, qoşulma mərhələçatı yalnız ölkələr üçün maraqlarını müdafiə etmək və bir-birini dəstəkləmək platforması deyil, beynəlxalq arenada daha fəal rol oynamaq üçün də platformalar bilər. Azərbaycan olaraq biz bunu görməyə arzusundayıq və ümid edirəm ki, bizim hörmətli qonaqlarımız, qoşulma mərhələçatına üzv ölkələrin parlamentlərinin nümayəndələri bu işə tövbə verəcək və əlbəttə ki, mən də qoşulma mərhələçatına üzv ölkələrin dövlət və hükumət başçıları ilə məsləhətləşmələrimi davam etdirəcəm. Sevinç xanım, məncə orada əyləşən dövlət və hükumət rəsmiləri, yəni parlament rəhbərləri və nümayəndələr 2023-cü ilə qədər Azərbaycanın sədrliyinin nə üçün həm də uzadıldığını, bax, məhz bu çıxışda irəli sürülən tezislərdə gördülər. Məsləhətləşmələr aparacaq, təkcə bir-birimizi dəstəklənmək kifayət deyil, beynəlxalq aləmdə də digər proseslərdə daha fəal olmalıq kimi çağırışlar kimi də başa düşülə bilər bu prezidentimizin bu tövsiyələri. Siz necə hesab edirsiniz? Düşünürəm ki, ilk növbədə birgə fəaliyyət göstərməklə yanaşı, yəni bir-birinə dəstək olmaqla yanaşı, ilk növbədə dünyada gedən proseslərə və olan çağırışlara cavab verməyə hazır olmaq lazımdır. Və burada yenə də 3 il ərzində Azərbaycan artıq müəyyən dəstək xətti müəyyənləşdirib və burada biz həm yenə də ona qayıtmaq lazımdır ki, pandemiya dövründə həm üzv dövlətlərə müəyyən maliyyə köməkləri etməsi, humanitar kömək yardım etməsi, eyni zamanda sağlamlıq məsələlərinin diqqət getirilməsi və ən əsası bugün dünyada gedən proseslərə belə deyək, diqqətlə yanaşmaq və öz mövqeyini, milli maraqlara əsaslanan mövqeyini nümayiş etdirməkdir. Və burada biz onu qeyd etməliyik ki, bəli, bugün güc balansı dünyada dəyişir və ola bilsin ki, bu hərəkatın güclənməsi kiminsə xoşuna da gəlməyə bilər. Ona görə ki, bugün güclü dövlətlərin belə deyək, beynəlxalq təşkilatlarda abuhavanın yaradması imkanları hələ də mövcuddur və burada isə 120 ölkənin birgə gəlib və öz maraqlarını güdmək, heç bir proseslərə belə deyək, qarışmamaq, qoşulmamaq, yəni bunun əsası, bu təşkilatın əsası məhz bundadır, hansısa bloklara qoşulmamaq. Düşünürəm ki, müəyyən bir belə deyək, alternativ gücün yaradılması da demək ola bilər. Və düşünürəm ki, cənab prezidentin çıxışında islahatlara da toxundu və burada təbii ki, Hikmət müəllim də bu haqda dedi, bugün ikili standartlar mövcuddur və istənilən halda hansısa beynəlxalq təşkilatların dərhal reaksiya verməsi, müəyyən məsələlərdə, müəyyən problemlərə, müəyyən hadisələrə göz yumması və qeyri-ədalətli mövqeyin olması, düşünürəm, yalnız və yalnız yenə hansısa dövlətlərin, güclü dövlətlərin maraqlarını əsaslanan qərarlar qəbul olunur və icra olunur. Bu, təbii ki, artıq qəbul olunmazdır. Çünki yenə də hər bir dövlət öz marağını təbii ki, güdür. Amma eyni zamanda bugün beynəlxalq münasibətlər sistemində yeni bir gündəm formalaşır və yeni bir abuhava formalaşır. Torpaqlarımızı işğaldan azad elədik. Öz ordumuzu, öz belə deyək, hərbi gücümüzü nümayiş etdirdik, öz iqtisadi gücümüzü nümayiş etdirdik, öz siyasi mövqeyimizi nümayiş etdirmək. Deməli, bu mövqeydə olmaq üçün, bu gücə malik olmaq üçün heç də Amerika Birləşmiş Ştatları olmaq lazım deyil, Çin olmaq lazım deyil. Yəni, gənc, balaca bir dövlət üçün də bu imkanlar, belə deyək, realdır. Bəli. Eyni zamanda biz bilirik ki, konferans artıq başa çatdı və bu, belə deyək, Bakı konferansının ən önəmli, düşünürəm ki, parametrlərindən biri də oldu ki, yəni dərhal sonra Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə, o cümlədən də şəhərlər şəhəri mədəniyyət paytaxtımız Şuşaya gedəcəklər, həmin 120 belə deyək, ölkənin təmsilçiləri və gedib hər şeyi, necə deyərlər, öz gözləri ilə görəcəklər. Bax, bu barədə nə deyə bilərsiniz Sevinç xanım? Bu da ən önəmli...
məqamlardan biridir. Ənənəyə çevrilib, çünki Şuşada artıq bir, yəni son bir il ərzində nə qədər beynəlxalq tədbir keçirilib, istər mədəniyyət sahəsində, istər siyasi tədbirlər keçirilir, konferanslar və müxtəlif mövzularda müzakirələr təşkil olunur. Düşünürəm ki, bu simbolik bir məna daşıyır. Ona görə ki, yenə də mədəniyyət paytaxtımız olan Şuşa işğaldan azad olunandan sonra düşünürəm ki, bu işğalın və işğaldan azad olunmasının bir tarixidir. Tarixi bir belə deyək, nümunəsidir, simvoludur. Və biz əgər vaxtıyla 30 il ərzində informasiya müharibəsini, Qarabağ həqiqətlərini, yəni işğal haqqında həqiqətlərini dünya ictimaiyyətinə çatdırırdıqsa, bugün artıq biz iki istiqamətdə bu informasiya müharibəsini və maarifləndirmə belə deyək işlərini aparırıq. Çünki burada bir tərəfdən bu illər ərzində Ermənistan tərəfindən hansı vandal əməllər baş tutub. Torpaqlarımız, şəhərlərimiz yerlə yeksan olunub. Həm infrastrukturda zərər verilib, eyni zamanda təbiətə zərər verilib, mədəniyyət abidələrin, tarixi abidələrə zərər getirilib. Və bunların hamısını dünya ictimaiyyəti bilməlidir və artıq bunun üçün, bunu öz gözləri ilə görmək üçün imkanlar var. Bu artıq bizim sözlərimizdən deyil, nə video kadrlardan, kadrlar vasitəsilə deyil. Bunu öz gözləri ilə görə bilirlər və biz bunu təşkil edirik. Eyni zamanda Ermənistana qarşı Azərbaycan məhkəmə iddiaları qaldıracaq sözsüz ki və bu məsələlərdə də yəni bu kimi tədbirlərin çox böyük rolu olacaq deyə düşünürəm. Çünki sizin sözünüzə qüvvət hər şeyi öz gözləri ilə görürlər və bu yenə də informasiya müharibəsinin bir növüdür. Digər tərəfdən ikinci istiqamət odur ki, qısa bir zaman, bir ildən çox, yəni iki ilə yaxın bir müddətdə nə qədər quruculuq işləri aparılıb Qarabağda, nə qədər infrastruktur yaradılıb, yenə də məktəblərin, xəstəxanaların təməli qoyulub, yeni müəyyən layihələrə baş start verilib, aeroport tikilib və burada bir sıra yollar çəkilir. Bunların hamısı onu göstərir ki, mən bunu həmişə deyirəm ki, əgər 30 il ərzində ermənilər o torpaqda heç bir belə deyək bərpa, quruculuq iş aparmayıb, yalnız və yalnız dağıdıb və hər şeyi məhv ediblər. Azərbaycan tərəfi isə öz doğma torpaqlarına belə münasibət bəsləyir. Bu, onu göstərir ki, bu torpaq kimə daha yaxındır, kimə daha önəmlidir, kimə daha doğmadır. Və düşünürəm ki, bu da yenə də dünya ictimaiyyətinə çatdırılası bir mesajdır ki, bizim üçün torpaqlarımız önəmlidir. Biz bu müharibəni, biz mübarizəni boş yerə aparmamışıq. Çünki biz öz torpaqlarımız üzərində mübarizəni aparmışıq. Və bugün biz bu torpaq üçün əlimizdən gələni etməyə hazırıq və edirikdir. Bəli. Sevinç xanım, Şuşadan danışdıq. Bilirik ki, 2021-ci il iyun ayının 15-də biz həmin o tarixi Pənahabadımızda bir sənəd imzalamışdıq. Kiminlə? Türkiyəmizlə. Müttəfiqlik münasibətlərimizi tənzimləyən bəyannamə və sonra da hər iki parlament təsdiq etdikdən sonra qanun qüvvəsinə mindi o sənəd. Biz əslində Türkiyəmizdə paralel olaraq bu mübarizəni aparırıq. Yəni, dünyadakı ədalətsizliklərin aradan qaldırılması üçün bax, həm Azərbaycan, həm də Türkiyənin səyləri nə xoşbəxtdir ki, hocam, nə mutluyuq ki, bu gün bunu biz öz gözlərimizlə görürük və yaşayırıq. Nədən söhbət gedir? Bugünlərdə Madriddə NATO-nun sammiti keçirilmişdi və proqramın sonunda istərdim ki, bu barədə də danışaq. Çünki Prezidentimiz hər zaman nə deyir? Türkiyənin zəfəri bizim zəfərimizdir, Türkiyənin qazandığı nailiyyətlər Azərbaycanın nailiyyətləridir. O cümlədən beynəlxalq platformalarda da Türkiyəmiz çox böyük zəfər qazandı Madriddə və həmin elə dünyanın 5-dən böyük olduğunu bir daha sübut etdi. Necə sübut etdi? Abini bəy danışsın. Buyurun. Çox təşəkkür ediyorum. Gerçəkdən güzəl həbərlər üst-üstə geliyor. Mən bundan öncə Azərbaycanın özəlliklə Qoşulmama Hareketindəki bu liderliyi və bu sürənin uzatılması ilə ilgili bir şeylər söyləmək istiyorum. Və bunun üzərində də Şuşa ilə ilgili bir şeylər. Çünki çox önəmli şeylər. 30 yıldır uyuyan kağıt üzerinde var olan bir hareketi artık Azerbaycan'ın liderliğinde bir teşkilatlanmaya doğru gidiyor. Bunun düğmesine basıldı ve Azerbaycan bunun liderliğini üstlendi. Bu şu demek, Azerbaycan zaten Kafkasların yıldızı ve en önemli ülkesiydi, batıya açılan kapısıydı bu bölgenin. Karabağ'daki işgal edilmiş topraklarını geri aldığında Kafkasya'nın en güçlü
ordusu ve ülkesi olduğunu gösterdi. Evet. Ve Cenab-ı Prezidentimiz liderliğini gösterdi. Ve şimdi de özellikle bu koşulmama hareketiyle beraber dünyaya Azerbaycan şunu gösterdi. Ben sadece bölgemin değil, aynı zamanda dünyanın da meselelerinde liderlik edebiliyorum. 120 tane ülkenin üye olduğu bir koşulmama hareketini teşkilatla çevirmek ve bu süreci yönetmekle ilgili liderliğimi de gösteriyorum deyip dünyaya artık ben bir dünya ülkesiyim, bir dünya meseleleriyle ilgili liderlik edebiliyorum mesajını verdi. Ben bunu çok önemli görüyorum. Bəli, buyurun, indi Madrid'deki bax, o önemli qələbəmiz haqqında da İsterdim danışasınız, bak sizin dilinizde, sonra diğer iştirakçılarımıza söz edelim. Çok teşekkür ederim. Bunu ben aslında Madrid'e şöyle bağlayacağım. Bu koşulmama hareketinin de temelinde barış ve adalet yatıyor. Barış ve adaletin tesisi güçle, askeri güçle ve ekonomik güçle oluşuyor. NATO 1950'li yıllarda temelleri atılmış, aynen koşulmama hareketi gibi ve üye ülkelerin askeri olarak ordularını birleştirerek bir caydırıcı güç olma fikrinden hareketle yola çıkmış bir şey. 1950-60'lı yıllardan bu tarafa maalesef bu genişleyerek bazen problemleri çözen, bazen problemleri çözemeyen bir yapıya dönüşmüş. Orada İsveç ve Finlandiya'nın üyelik meselesi evet, ki var. Oraya geleceğim. İsveç ve Finlandiya, çünkü vaktimiz çok kısıtlıydı ya, son 5 dakikamızdı. Yani İsveç ve Finlandiya'ya karşı, üyeliğine karşı, üzvülüğüne karşı Türkiye konkret tavır ortalığa koydu. Ve haklı tavırıydı. Bak bu, bunu isterdim ki açıklayasınız. Türkiye'nin NATO'nun en güçlü ülkelerinden bir tanesi olduğunu biliyoruz ve NATO'nun NATO'nun en önemli ayaklanan bir tanesi Türkiye'dir. Türkiye yıllardır bir problemle savaşıyor. Terör problemiyle savaşıyor ve bu terörün en önemli ayaklarından, yataklarından bir tanesi Avrupa ve Avrupa'daki belli ülkeler. Bu ülkelerin Finlandiya ve İsveç'te bunların rahatça hareket ettikleri, birçok uluslararası kurumun, birçok uluslararası hukukun ve ülkenin terörist ilan ettiği bazı yapıları, PKK gibi bazı yapıları ev sahipliği yaparak, onları koruyarak ve kollayarak bu terörün beslenmesine ve Türkiye'ye ve diğer ülkeleri istediği gibi vurabilme gücünü verdiği yapılar bu ülkelerde besleniyorlar. Mesele güvenlik olunca kendileri, özellikle Ukrayna Savaşı'nda da ortaya çıktı ki bir güce ihtiyaçları var. Bu sefer yıllarca besledikleri terörle beraber vurdukları, Türkiye'nin de pakt olduğu, üye olduğu NATO'dan koruma isteğiyle oranın üzve olmayı istediler. Evet. Türkiye haklı olarak dedi ki siz bu üzve üye pakta üye olabilmeniz için belli şartları yerine getirmeniz gerekiyor. Çünkü siz... O şartları yerine getirdiler. Evet. Evet. O şartları mecburen yerine getirdiler. Türkiye burada aynen Azerbaycan'ın burada gösterdiği güç gibi dünyada orada da gücünü gösterdi ve dedi ki bunları getiremezseniz pakta üye olamazsınız ve istediklerini masada aldı. Bəli. Şimdi efendim, siz de kısa olarak isterdim bu meseleye münasibet bildirirsiniz. Çünkü bugün dünyada, Türk dünyasının aslında iki büyük lideri, Recep Tayyip Erdoğan ve İlham Aliyev, her iki lider dünya düzeninin, müasir dünya düzeninin bak nice olduklar, olmalı olduğunu aslında dünyaya gösterirler. Fikrini eminlikle bugün biz söyleyebiliriz diye düşünürüm. Elbette ki, kardeş ülkenin prezidenti öz gücünü, öz halkının milli iradesinden alır. Türkiye'nin gücündən alır və ona görə də qarşıya qoyduğu məqsədlərə nail olur. Bu məqsədlər nədən ibarət idi? Qardaş Türkiyə 1983-cü ildən bugünə qədər təqribən 40 ildir terrorizmə qarşı mübarizə aparır. Və artıq Avropada NATO üzvü olan və olmayan bəzi ölkələr birbaşa və ya dolayısıyla bu terroru maliyyələşdirirlər. Məsələn, NATO-nun ən güclü üzvü kimdir? Amerika Birləşmiş Ştatlarıdır, eləmi? Amerika Birleşmiş Ştatlarının prezidenti Donald Trump ne dedi? Dedi ki, IŞİD'i Obama ile Bush yaradıbdır. Yani bu mənada bəzi ölkələr birbaşa, bəzi ölkələr isə dolayısıyla terroru dəstəkləyirlər və bu Türkiyənin təhlükəsizliyini ciddi şəkildə təhdid edirdi. Birbaşa dəstəkləyən ölkələrdən ikisi məhz İsveç və Finlandiya idi. Çünki PKK üzvlərinin orada parlamentoda seçilməsi, onların fəaliyyətinin açıq olması, ondan sonra dəstəklənməsi və s. kimi hadisələr baş verirdi. Ona görə də
Bu ne üçün qələbə kimi xarakterizə olunur? Ona görə qələbə kimi xarakterizə olunur ki, Avropanın şimalında yer alan hər iki ölkə Türkiyənin bütün tələblərini qeydsiz, şərtsiz yerinə gətirdi. Təkcə terörizmə qarşı mübarizədə deyil, eyni zamanda vaxta qədər həmin ölkələr tərəfindən Türkiyə tətbiq olunan müasir texnologiyaların satılmasına qoyulmuş embargoda aradan qaldırıldı. Terrorun hər növlər görə, yəni təkcə orada adı çəkilən PKK, YPG və yaxud digər başqa terror təşkilatları, eyni zamanda FETÖ terror təşkilatı deyil, bütün formalar və təzahürlərinə qarşı Türkiyənin yanında olacaqlarını bəyan etdilər. Yəni ilk dəfədir ki, imzalanan bu sənəddə adını çəkdiyimiz o terror təşkilatları Avropada rəsmi bir sənədə düşürdü və terror təşkilatı adından düşürdü. Ona görə əlbəttə Türkiyənin böyük qələbəsidir. Amma şübhəsiz ki, Prezident Recep Tayyip Erdoğan'ın əzmkarlığı həm də bu nəticənin meydana gəlməsinə səbəb olmaqla bərabər, həm də dedi ki, biz izləyəcəyik bu prosesi. Əgər yenidən bu və digər formada dəstək təzahürləri və formaları görəcəksə, onda biz də nə edəcəyimizi bilirik. Mən düşünürəm ki, bu da bəri başdan yaxşı bir xəbərdarlıq idi. Ancaq məlumatlar müsbətdir. Çünki artıq bir gün öncə bir neçə terror üzvü olan terrorçular qardaş Türkiyəyə təhvil verilibdir. Bax, qələbə budur. Sevinç xanım, sizin baxış bucağınızı öyrənək bu məsələdə. Sadəcə olaraq deyim ki, hər bir dövlətin təhlükəsizliyi region təhlükəsizliyidir. Regionun təhlükəsizliyi isə dünyada təhlükəsizliyin bərqərar olması deməkdir. Və təbii ki, burada Türkiyə düşünürəm ki, bu istiqamətdə ən gözəl nümunədir. Çünki Türkiyənin prezidenti, hörmətli cənab Recep Tayyip Erdoğan həmişə öz xalqını, öz dövlətini düşünərək təhlükəsizlik məsələlərini ortaya qoyur. Və burada düşünürəm ki, beynəlxalq belə deyək, müstəvidə artıq bu hansı nəyisə söyləməyə çəkinmək məsələsi artıq yoxa çıxıb. Ona görə ki, bugün dünya elə vəziyyətdədir ki, hər kəs öz mövqeyini, sərt də olsa, amma açıq nümayiş etdirməlidir. Və düşünürəm ki, burada həm Türkiyənin prezidenti, həm Azərbaycan prezidenti artıq bu belə deyək, nümunəni dünyaya nümayiş etdirir və burada ilk növbədə biz əgər terrorçuluqla mübarizəni dünyada aparırıqsa, niyə görə hansı dövlətləri maraqlandıran məsələlərdə bu məsələlərdən yan keçmək lazımdır. Separatizmlə mübarizə aparılırsa, niyə görə bəzi ölkələrdə bu baş verirsə, buna göz yumulur. Və düşünürəm ki, belə bir sərt mövqeydə olan və olmaq ilk növbədə onu göstərir ki, öz mövqeyini, öz maraqlarını müdafiə etmək lazımdır və bugün Azərbaycan və Türkiyə bunu etməyə bacarır. Bəli, mən sizin hər birinizə təşəkkür etmək istəyirəm. Proqramımız artıq yekunlaşır. Hikmət Babaoğlu, Sevinç Fətəliyeva, Azərbaycan Milli Məclisinin deputatları və Avni Dəmirçi, iqtisadçı bugün əsas məsələnin qonaqları oldular. Əziz tamaşaçılar, çox sağ olun iştirakınıza görə və maraqlı fikirlərinizə görə. Sözsüz ki, təbii ki, bütün aparılan bu müzakirələrdən çıxan nəticə ondan ibarətdir ki, əlbəttə gücə sahib olmaq çox vacib amildir, elementdir. Və bu istiqamətdə həm Azərbaycanın, həm də Türkiyənin liderləri ki, hər zaman bəyan edirlər ki, biz mütləq şəkildə milli iradəmizə, milli imkanlarımıza əsaslanaraq bütün bu məsələləri həll etməliyik ki, beynəlxalq aləmdə də gücümüzə güc qataq. Bu məsələdə əlbəttə Azərbaycanın və Türkiyənin əldə etdiyi nailiyyətlər də sözsüz ki, hər iki ölkənin inkişafına və gələcəkdə beynəlxalq platformalarda öz sözlərini daha ucadan səsləndirmələrinə bir şərait, zəmin yaradılacaq. Bu da fakt kimi vurğulanmalıdır. Beləliklə, əsas məsələ tokşosuna baxdınız. Sağ olun, gecəniz xeyrə qalsın.